Nazir Fatih Dönmez Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan-ın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev Türkiyənin dövlət başçısının salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Recep Tayyip Erdoğan-a çatdırmağı xahiş etdi. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə daim inkişaf etdiyi vurğulandı. Enerji sahəsində əməkdaşlığının ötən illərdə olduğu kimi davam etdirilməsi məmnuniyyətlə qeyd edildi. Söhbət zamanı Azərbaycan və Türkiyənin birgə həyata keçirdiklər qlobal enerji layihələrinin əhəmiyyəti bəyan olundu. Nazir Fatih Dönməzinin səfərinin enerji sahəsində əməkdaşlığın inkişaf perspektivlərinin müzakirəsi üçün yaxşı imkan olduğu bildirildi. Görüşdə başlanacaq Azərbaycan-Türkiyə birinci enerji forumu ölkələrimiz arasında energetika sahəsində əməkdaşlığın genişləndirilməsi, yeni istiqamətlərin müəyyənləşdirilməsi, konkret layihələrin müzakirəsi üçün yeni bir platforma olduğu bildirildi.